Salam cəmaat, Eldrində danışıb elə yaxın olmağa çalışacağım. Siz də ekranlarınıza yaxın əyləşin. Beləliklə, bir həftənin tamamında qonağı gəl bizə verilişi. Baxdıqca baxılan kanalda, mən Elcanın təqdimatında. Əslində, bu dəfəki qonağımı açıq etiraf edim ki, çoxdan da gözləyirəm. Həm ilk tanışlığımızdır, həm ilk dəfə belə görüşürük. Qiyabi bir-birimizi bəlkə də tanıyırıq. Amma mənim üçün inanıram ki, çox maraqlı olacaq. Həm də ilkin özü üçün də yəqin ki, maraqlı olacaq. Çünki sənət haqqında danışacağıq. Beləliklə, Çağdaş Azərbaycan, belə deyərdim ki, komediyamızın tanınmış aktyorlarından biri, İlkin Misgərli qonağı gəl bizə verilişində. İlkin, xoş gəlmişsən. Çox sağ ol, əzim İlcan. Çox sağ ol, şad oldum səni görməyə. Salamlayıram səni də, tamaşaçılarımızı da salamlayıram. İnanıram ki, maraqlı söhbət alın. İnşallah. İndi sən bizi və tamaşaçıları qulam kimi salamlayırsan, qəşəm kimi salamlayırsan. Qılman kimi salamlayırsan. Yox, mən açığı həftədə demək olar ki, bir dəfə, təkrar olmaqla iki dəfə, o qəşəm kimi, qılman kimi, molla qulam kimi salamlayıram, bu dəfə özüm kimi istəyirəm salamlayam. Hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar, xoş gördük sizləri. Verilişin gedişatında... İnşallah. İlkin, mənə gəlir ki, tamaşaçılar üçün çox maraqlı olacaq səni kəşf eləmək. Çünki obrazlar başqa, həyatda başqa. Bax, biz indi həyatda səni tanınmayan tərəfləri kəşf eləməyə çalışacaq bu veriliş ərzində. İlkin, ümumiyyətlə, necə bir şəxsən? Ciddisən, yoxsa həyatda deyib gülənsən, obrazlarda olduğu kimi zarafatçılsan? Çünki bilirik ki, komediya janrının aktyorları həyatda çox ciddi olurlar, əksər hallarda. Bax, səndə necədir burada vəziyyət? Mən, can bir şey deyim, doğrudan həyatda çox ciddiyəm. Hərdən dost tanış filandır. Dost tanış arasında əlbəttə zarafatlarımız olur, deyib gülürük, yəni demirəm ki, laq belə qara qabağam. Amma çox da belə ünsiyyətçil adam deyiləm, durum. Adam var 5 dəqiqə dostlaşır, tanış olur. Mən yox. Mən gözləyəcəm, o mənlə danışsın, o mənə sual versin, mən o isin işin danışan, çək çevir edəcəksən, baxım ki, bundan ünsiyyət qurmaq olar yoxsa? Evdə çox ciddiyəm. Evdə demiş ki, ailə qurmuşsan, yoxsa yox? Ailəliyəm, bir qızım var, Zeynəb adında. Çoxdan evlisən onda? Deyək ki, 3 ildir də. 3 ildir. Yəni ki, popülər olmadan öncə evlənmişsən. Popülərlik sonra gəni, var idi artıq. Gedirdi artıq, o ərəfədə evləndi. 2014-cü ildir, mart ayının 26-cı. Valideynlərin istəyinə, yoxsa şəxsi təşəbbüs istəyidir? Yox, şəxsi özüm. Şəxsi. Təbii ki, anama dedim, anam da... Biz deyilək ki, qol məqrəbə deyirlər, bütün qohumlara dedik. Yəni seçim də qohumlardandır? Seçim özümün, özüm. Amma məsləhət görmüşəm, onlar da razılıq olandan sonra ailə qurmuşam. Çətinlik çəkmədin ki, bu elçiliyi də falandı? Çünki aktora qız vermək biraz qəliz məsələdir. Valla, açığı mənə bildirmədilər, amma mənim qulağıma çatırdı ki, belə bir söhbətlər gedir. Onda mənə evlənəndən sonra bilmişəm. Yox, olur. Bizim sənət elədir ki, istər-istəməz. Qulaqlarına nələrsə çatır, amma o demək deyir ki, aktyordursa elə hamısı eyni xarakterdə olan insanlar. Yox, hər sahədə olduğu kimi bizim də sahədə qız verilməyəsi insanlar da var. Təbii ki, indi biz onlardan deyirik, Allah eləməsin. İlkin, öz ixtisasın nədir? Öz ixtisasın mən qutarmışam. Əsas nəyi bitirmişsən? Aktyoro fakültəsini, dram və kino fakültəsini 2010-cu ildə qəbul olmuşam, 2014-də bitirmişəm. Amma 7-ci sinifdən mən... Səlyanda, rayonda doğulduğum Səlyanda. Səlyanlısan, bunu da deyək tamaşaçılar. Bilən bilir, bilməyən də bilsin. Qo deyim, Səlyanlıyam. Hərdən qarışdırırlar, biridir imişli, biridir... Mən hətta dedilər Astaradandır bir dəfərdə. O cənub tərəfə hamı deyir məni. Səlyanda doğulmuşam və 7-ci sinifdən Səlyan Dövlət Kukla Teatrında işləmişəm. Bəlkə bu cəhətdən o bölgənin, belə deyərdim ki, dialekti səndə daha mükəmməl alınır. O bölgənin dialektini mən qılmam doktor deyiləmişəm, o nöhün-nöhün, bu etki, cəmatının dilindədir bəli. Amma istəyərdim, çünki efirlərdə mən fikir verirdim, fikir verirdim, Səlyan ləhcəsindən çox istifadə olunmuyub. Yəni, Şəkil ləhcəsi, bizim Cənub Lənkəran ləhcəsindən istifadə olunmuyub, amma Səlyan ləhcəsi demək olar ki, yox. Dedim, niyə də olmasın, əgər mən bunu təmsil edirəmsə, doğrudan da sevildi o ləhcə, indi Şəkil ləhcəsində də ki, qəşəm. Deyir, qəşəm sözü bir dəfə deyir, amma 5 dəfə deyəndən sonra. Yaxşı, belə deyərdim ki, nə cür qarşılanır? Bax, sən bu ləhcələrdə danışığın, həmin bölgələrin insanları tərəfindən nə eşidirsən, tənqid eşidirsən, alqış eşidirsən, münasibət necə olur? Şükürlər olsun, valla, mən bugünə kimi tənqid eşidməmişəm. Yəni, kimsə mənə yaxınlaşsın, desin filan, yox, bəlkə də... Yəni ki, obraz, o dialek səndə mükəmməl alınıbdır. Hər halda mən onu mükəmməl eləməsəm, bütün altına gələrəm. Çünki özüm də görsəm, kimsə nəyəsə... Yaxşı göstərmir. Əlbəttə qərardan, laf özünə də deyərəm. Amma şükürlər olsun ki, hələ ki, məndə belə bir şey olmur. Əksinə,
yaxınlaşıb müsbət fikir söyləyənlər Sən deyə müraciət edirəm sənə, çünki səmimiyyət olsun deyə verilişimizdə və eyni zamanda düşünürəm ki, yaşımız da bir-birinə bəlkə yaxındır. Ola bilsin ki, bir-iki bayram fərqimiz var. Kiçiyəm. Hə, axsaqqal olaraq onda sən... Prostatura mənim də saçlarım tökülüb, deyə biraz yaşlı görsənim. Hə, ay ilkin, bax, məsələ nə yerdədir? Mən bir neçə dəfə verilişə qonaq dəvət eləmişəm aktorlarımızdan, gənc aktorlarımızdan və müəyyən məsələlərdə tənqidi fikirlərimi və iradlarımı da bildirmişəm ki, müəyyən aktorlarımızın imkanları məhduddur. Yəni ki, bir obrazla, bir obraza yarayacaq qədər, belə deyərdim ki, istedadları var, belə deyək də. Amma səndə tam əksini görürəm. İnan mənə ki, mən həqiqi səmimi sözlərimi söyləyirəm. Çünki səmimiyyəm və sənin yaradıcılığını əvvəlcədən izləyirəm. Ən azından budan başlamış bura qədər və yəqin ki, tamaşaçılar da mənim doğru dediyimi təsdiqləyərlər ki, buda biz ilkini müxtəlif obrazlarda gördük. Müxtəlif səbkili, müxtəlif xarakterli. Yəni, bunu ifa eləmək üçün, bunu oynamaq üçün istedad lazımdır, bacarıq lazımdır, qabiliyyət lazımdır insanda. Və bu cəhətdən mən səni fərqləndirirəm. Mən səni fərqli aktor kimi görürəm. Aktorun bir obrazda qalmağı onun həlakı deməkdir. Razısan bu fikirlə? Bəli, razıyam. Amma demək olar ki, bu gün də o bir, necə deyimi, ancaq bir rolu oynaya bilir. Filmləri ola bilər, digər filmlərə təklif alanlar var, amma eyni xarakterdir. Baxırsan ki, bu filmdə də eyni xarakter. Mən bacardığım qədər... Mimika, jestikulasiya, hamısı eynidir, heç nə dəyişmir. Amma mən bacardığım qədər çalışıram ki, nədəsə o dəyişikliyi olsun. Həm tamaşaçını yoruram, həm özüm oynadığım şey, bir dəfə oynasam, özümü yoruram. Allah rəhmət eləsin, bizim böyük sənətkarımız, mən onu hara gedirəm, deyirəm, Mən Yaşar Nuri sevdirib mənə bu sənəti. Mən uşaq olanda efirdə baxırdım Yaşar Nuri, Allah rəhmət eləsin. Bizim olduqca böyük sənətkarımız. Mən baxırdım oynadığı rollara, yəqin ki, siz də. Yəni, hər biri ayrı-ayrı, bir-birindən fərqlənən xarakteri, özəl danışıq, özəl yeriş, hərəsinin... Yol əhvalatında bir başqa cürdür, ac hərflərdə bir başqa cürdür. Azıca qonşu-qonşu olsa... Televizə tamaşası var. Orada nə qədər o ilanları yemləməliyən bir... Elə bildim, zümadır. Elə bildim, zümadır. İlahi, insan nə qədər böyük olar. Mən də bacardığımda çalışıram ki, həmişə fərqləndirəm. Mollanı qulan başqa olsun. Molla kimi, bəli. Qılman başqa olsun, qəşan başqa olsun. Mübinin dostu başqa olsun. Mübinin dostu başqa olsun. İndi inşallah oynayacağımız təzə bir film üzərində işləyirik. Müşfiq Şafir deyirəm. Salamlarımızı göndərir geri gəlmişə. Dostumuzdur, əzizimizdir. Müşfiq sənə də inşallah gözləyirik bu verilişdə. Gizlampas filmi gələcək. Orada da Elbruz rolunu inşallah canlandıracaq. Çalışacaq, Elbruz da bir ayrı xarakteri olsun. Bacardığım qədər... Mən indi istəyirəm ki, bir qədər budan danışaq. Orada qaranlıq qalan məqamlar var, tamaşaçının bilmədiyi bəzi nüanslar var. Onlardan birini mən bilirəm və bunu mən açıqlayanda ilkin özü də heç bilmirdi ki, bu məsələdə həqiqətən də orada iştirak eləyən, o massovka deyirlər də, kütləvi səhnələrdə iştirak eləyən o yaz yerində... Palatkada? Bəli, mağarda həqiqətən də bir el dilində ona mürdəşir deyirlər də. Vay, mürdəşir. Babını ilkin özü də bilmirdi və mən hətta ilkin təəccübləndim ki, dedim, uşaqlarda bərəkəllah, fərasətə bax ki, yəni obrazın yaxınlığına görə bunu necə dəqiqliyi ilə təyin ediblər. Amma doğrudan da onun mürdəşir olmağını, valla, bayaq sən dedim, mən bilmirdim. Var, var, bəli. Bilmirdi, amma xarakter olaraq... Adı Dayday-dı yeri gəlmişkə, onu da söyləyim, hə. Salam, deyirəm, Dayday-dı. Üşük tanıyıram onu. Tanıyıb, yəqin ki, mən də üzdən görsəm tanıyacaq o kişini, yadımdan çıxıb, amma yəqin ki, bənzərinə görə bilmişik də bu mürdəşir. Yəni, həqiqətən, yəqin ki, çox hazırlaşırdınız da bu obrazların hər birinin üzərində işləyirdiniz ki, bax, bu dəqiq olmalıdır. Olduqca çox hazırlaşırdı. Çox məşqlər olurdu. Demək olar ki, həftədə bir gün çəkiliş günü olursa, qalan 6 günü ancaq məşqlər olur. Səhərdən axşama. Mən hərdən evdədir, deyir, ay, bala, hərdən gəlsin, deyirəm məşqdən. İlkin o obrazları axtarırdınız özünüz, yoxsa necə olurdu? Özün bax, gəzib axtardığın obraz var hansısa? Bir şey deyim də, bizdə aktorda bir müşahidə Bəli, qabiliyyət olmalıdır. O da bir qabiliyyət istəyirdi, deyərdim ki, bir insana bir diqqətlə baxırıq, bir maraqlı obraz görəndir, baxıram o necə danışır. Necə yeriyir, nəsə götürmək olar. Durdu necə yeriyir. Ondan biraz, valla gün olub ki, mən bir xarakterə görə düşmüşəm onda. Onda belə çıxır ki, yaslarda çox olmuşam. Olmuşam, hə, olmuşam. Hə, özə yas yerimdə belə tipajlar çox olur, belə maraqlı insanlar çox olur. Baxıram hərəsindən nəsə götürəndə olur bir obraz. Qoyuram bir qırağa. Nə vaxtsa, nədəsə oynayıb, deyirəm, aha, belə bir obraz var, deyirəm, bu ona xarakterin çox uyğundur. Onu gətirirəm bura və mükəmməl bir iş alınır.
İkin toy məsələsi bəs necə? Obrazların birində də yaxşı meyxana deməyim vardı. Həqiqətən meyxana deyirsən, qafiyə tutmağım var, yoxsa qafiyə tutmağım var, toydan var. Demək olar ki, o ssenariləri mən də yazırdım. Bizim Ənvər qardaşımız. Hə, soruşacaqdım elə ssenariləri kim yazır? Müşfiq Şahverdi bir də mən. Demək olar ki, meyxanada o kupletləri mən yazırdım. Əhsən. Mənim meyxana deməyə qabiliyyətim var, amma meyxana deməmişəm neçə yerdə. Amma bəlkə bizim üçün bir... Gələ hazırlaşıb gələr. Yəni, meyxana deyən döyürəm deyə çətin olar mənə bir. Hə, bir qədər çətin olar. Mən dedim qonaq gəlbizi, bir dənə inşallah meyxana qafiyə tutardı. Yox, mən öz sənətim döyür deyə çətin olar mənə, baxma. İkinci kursda oxuyanda, Allah rəhmət eləsin, böyük sənətkarımız Həsən Əzərqa Turabov, onda Teatr Xadimlər İttifaqının prezidenti idi və orada Mona Tamaşalar Festivalı keçirdilər. İkinci kursda mən iki nominasiya aldım. Ən yaxşı kişi rolu, ən yaxşı tamaşa. Onda ikinci kursda oxuyurdum. Kamal Abdullanın Simsim tamaşası. Yəni, teatrda o işləyirdi, müəllimim mən ikinci kursdan cəlb eləmiş teatra. Balaca-balaca da o rollar oynayıb. Təcrübəm böyük idi. İlkin, bir fikrimi də söyləyəcəm sənə. Mən elə gəlir ki, sən Müşfiqlə çalışanda duet tandem olaraq sənin potensialın daha çox üzə çıxırdı və imkanların daha geniş olurdu. Yəni ki, tamaşaçı səni daha böyük, geniş spektrdan tanıyırdı və peşəkarlığın üzə çıxırdı. İndi amma bir qədər bunu deməyə ehtiyat edirəm. Bax, bu gedişin səbəbini öyrənmək istəyirəm ki, necə hesab edirsən, doğru gediş etmirsən, yoxsa yox? Yəni, nə qazanıb, nə etirmirsən? Yox. Mən sırf tamaşaçı kimi danışıram bu dəqiqə sənə. Yəni ki, mənə maraqlıdır. Düz deyirsiniz. Amma elə bir layihələr olsa yenidən. Yenə də mən öz bacarığımı, istedadımı ortaya qoymağa hazırım. Sadəcə olaraq, nə çəkilirsə, ona uyğun da istedadımızı ortaya qoymaq. Məsələn, yox, deməzdim tam yox. Bax, indi filmimiz başlayacaq, İzlan Paç. Onun ardından iyul ayının ortalarından Bozbaş Pictures-lə yeni filmimiz gələcək. Axırıncı yol bildiyiniz kimi. Yerli və xarici filmlər arasında izləmə rekordu qırdı. Hələ də kinoteatrlara da gedir. Baxmayanlar da dəvət edirəm tamaşaçılarımızı buyursunlar kinoteatrə. Həm bizə, həm yerli filmlərə dəstək olsunlar. Hal-hazırda yayda iki film üzərində işləyəcəm. İnşallah Allah kərimdir. Sonradan dəvət olar, maraqlı bir layihələr olar. Mən də istedadımı tam gücünə ortaya qoymağa hazıram. Müşfiqlə, yəni iş birliyinə xitam verəndə münasibətləriniz necə oldu? Yəni, qorunub, saxlanıb, yoxsa yox? Özü bir mesaj yazmışdı mənə, yəqin ki, yadına düşər. Bu, aramızdan soyuq küləklər əsdi. Baxıb gülürdüm ki, bu nə cümlə varmış, soyuq küləklər nədir? Biraz inzili oldu, amma sonradan yox. İndi hal-hazırda bütün günü bir yerdə, indi də elə bax, Müşfiqin ofisindən durub gəlmişəm bura. Buradan da qayıdacam bura ofisindən. Bəs Bozbaş Pictures-ə gəlişin necə oldu? Oradan dəvət gəldi sənə. Bozbaş Pictures-ə əsrində o veriliş gedə-gedə arzulayırdım ki, mən də istəyərdim oynayam orada. Çünki baxılırdı, sevilirdi. Və ilkin əsəni... Amma çox sevindim ki, bəzən olur ki, hansı bir aktor hazır bir layihə, ulduz olan bir layihə qatılır və ifadəmə görə özür istəyirəm, yamaq kimi çıxır. Amma sən oturuşdun orada. Yəni, sən tutuzdura bildin. Yəni, o kollektivə, necə deyərlər, uya bildin. Əslində, çox çətindir, siz demişkən, o qızıl beşliyi deyirdi ilkin əsəni. O qızıl beşliyə qatılıb, o fəlakət, o aqsaqqal, orada öz payımı götürmək, çox çətindir, çox. Mən birinci, ikinci efirdə hərdən Instagramda yazırdılar, bu doktorun yeri yoxdur, bu hərdən gəldi, o qıskancılıq edib alacaq. Amma 3-4 efirdən sonra artıq nöhün, məyən pılımı nöhün vermişsə, bu, gördüm, oxuyurdum ki, artıq bıy, yatdan, o da bizim rəhsən sözlərdir. Şükürlər olsun ki, sevildim, sağ olsun ilkinə səni, təşəkkür edirəm və həmin o məşhur qızıl beşlik oldu qızıl altılıq. Mən onu əminliklə deyirəm, yəqin ki, ilkin də təsdiq edir. İlkin toylara gedirsənmi? Yox. Nə səbəbdən? Bir-iki dəfə getmişik, Müşfiqlə gedirdik toylar, bu da bu vaxtı. Valla, o qədər mən elə şeydə həssasam. Hər cür insan var da, toy yedim. Onda xasiyyətin yəqin ağırdı biraz. Götürmürdüm, gəlirdim. İçkilidir də, əlin atır boynu var, nəsə demək istəyir. Baxırsan, bütün bozbaş buraların üstündə dayanır. Nə yiyibsə, səndən onda qalab buradadır. Amma götürmürdüm, əsəbləşirdim. Mənlikdir. Toya qoy, qonaq kimi yedim. Yaxşı, toy soruşdum. İndi maraqlı bir, mənim qənaətimcə maraqlı bir sualdır. Yasa mı gedirsən, yasa mı dəvət gəlir, yoxsa yox? Yəni, qulamı yasa dəvət eləyirlər aparmaq, yoxsa yox? Bəlkə də inanmazsınız, bir dəfə bizi dəvət eləyirlər. Doğrudur. Vallah, gəldi, biz palatqanı çəkirdik biləcərlə, bir qadın idi. Məclis var. Biri yaxşı bir adam ölüb, Allah rəhmət eləsin filan dedik.
Dedi bir molla var idi, gəlib çox qəbul aparır ey o. Mən siz şənə aparırsınız. İstəyirəm ki, cəmaatı darıxmağa qoymayasınız. Dedi bu biz necə olar, biz aktyoruq. Yox da pulu nədir danışaq, biz şən aparırıq. Belə ki, yas aparırlar, şən neyinim mən orada, mən nə danışım, anekdot danışım, qəmli. İndi bilmədik, o zarafat edici deyirdi, amma dəvət gəlmişdi. Və arada sonra eşitdim ki, mollalarla da nəsə bir problemləriniz çıxıb deyəsən. Mollalar. O obrazdan sonra tənqid ediblər səni. Təsadüfən mənim adım orada Molla Qulam idi. Molla... Həqiqətən də Molla Qulam adlı biri var. Həqiqətən də Qulam özü Salyanda bizim yaxınlığımızdaymış, valla tanımırdım. Xəbər göndərdim. Deyib ki, 100% bu mənə sataşır. Gəldim Səlinə, dedilər, Molla Qulam səni axtarır. Dedim, Qulam mən nə edir, nə Qulam? Şimdi gedmədim, dedim, bilirdim nə deyəcək. Amma qulağıma çatmışdı, bəs onu tutsam, hə, o. Demək, məni görüb, məni güdüb, gedib orada. Dedim, valla onu deyin ki, mənim onunla xəbərim yoxdur. Ola bilərdi Molla Əli. Salada başqa bir Əli məni tutardı, Vəli tutardı, o birisi yox. Amma problemlərimiz olur mollalarla. Təbii ki, biz orada Allah uzaq eləsin, safirlə, biz hamımız İslam dininə inanırıq. Bəli, bəli. Biz orada din adı çəkməmişik, biz orada üzdən keçirdik. Amma belə deyək də, həqiqətən də bugün cəmiyyətdə kifayət qədər ruhani adına, belə deyərdim ki, yaraşmayan sözlərlə, ifadələrlə hamıya şamil eləmirik təbii ki. Yəni, özünü həmən bax bu məclislərdə qeyri-adekvat aparan insanlarla, mollalarla rastlaşırıq. Bəli. Hansı ki, məsəl üçün, nə bilgisi var, nə savadı var və s. və ilaxır. Sadəcə, pul qazanmaq yoluna çevrilib bu boyunçuna. İnandırım sizi, hər rayonda o molladan bir 2-3 dənə var. Onu hamı bilir. Biz də həmin o 2-3 nəfərdən danışırıq. Tənqid edirik. Biz orada həkimdən danışanda, təbii ki, bizim gözəl həkimlərimiz var. Biz pis həkimlərdən danışırıq ki, yenə də var. Bəli. O qədər mənim rastıma çıxır. Amma təbii ki, biz o həkimlərdir. Yaxşı həkim yaxşıdır. Heç yaxşı onu özünə götürmür axı. İlkin, yəqin ki, yolda, ictimaiyyət arasında müxtəlif replikalar söyləyən, yaxınlaşıb nəsə deyənlər var. Bax, bunların içərisində sənin üçün ən qeyri-adisi və belə deyərdim ki, gözlənilməz olanı hansı olub? Mən üçün gözlənilməz, o bir mən baxmışsınız, baxmamışsınız, My Name is İntiqam filmi vardı. Eşitmişəm, bəli. Mən orada Siomanı oynamışdım. Siomada biraz o... Bəli, çəksi yüngüldü biraz. Çəksi yüngüldü. Bir iki dəfə şəhərdə olub, məsəl üçün, yol gedirəm, o, Sioma, o, dönüb tərs-tərs baxmışam, bu çaşıb. Bu gözləyirdi ki, mən dönəcəm ki, ay canı, zat belə də, yəni, yaxınlaşmışam özüm, görüşmüşəm, qardaş, salam. Salam vermək istəyirsən, gəl yaxınlaş, mənim çağır, adım İlkindir. Niyə elə, deyir ki, mən elə bildim, sən həyatda da Siomasın. Bu necə ola bilər, mən həyatda Sioma necə ola bilərəm? Yəqin ilkin o qədər yaxşı oynamısan ki, bu obrazı. Deyib ki, yəqin elə bu həyatda da çılmadı. Valla, o qədər yaxşı. Özüm baxanda özüm yaxşıdır, hərdən belə edir ki. Şübhələnirsən özüm. Bu niyə belə oldu? Orada bir sözüm vardı, ay mama. Təsəvvələ kişi də otururdur, deyir ay mama. Bu necə olur, bu ay mama nədir? Yəni, belə maraqlı olub, çox olub. İndi sualı verdiniz, gedişatı yadıma şəhər nələsin. Aha, yaxşı. O müəyyən epizodlar vardı, məsəl üçün, toyla bağlı. O hadisələrə özün şahidi olmuşsan o toyda, məsəl üçün, məclisdə ara qarışmağa və s. Bəli, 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 o meyxana deyənlərin. Orada da olub, bəli, olub. Deyirəm də, bizdə bir dəfə bizə dedilər meyxana deyin, bizdə də orada məzəli meyxanalarımız vardı. Toyda deyirik, biri gəldi, adətən tutma salladı da meyxana deyəndə. Bu gəlirdi, belə deyir, əlimlə də belirəm ki, biraz oynayır da, qardaş. Gözümüz olursan barmağını. Hə, onda baxırdım ki, əsəb keçirdirdi. Həm məzəlidir, həm gülməlidir, həm darıxdırıcıdır ki, niyə bir olur da. Olur, hər cürə, hər cürə olur. İlkin, indiyin özünə qədər maşın sürmürsən, deyəsən. Avtomobildən qorxun var. Sürə bilmirəm. Fobiyan var, deyəsən. Nədir sənə qorxudan çəkinlər? Bilmirəm, bilmirəm. Hərdən uşaqlar deyirəm, valla maşında... Düz deyə, axşam saat 8-dən sonra Bakı-Sumqayıt yolunda mən də qorxuram. Böyük maşından sürəndə, hərçənd ki, özüm qorxmuram maşın sürməyə. Sadəcə Allah canlarını sağ etsin, müəyyən Bakı-Sumqayıt işləyən sürücülərimiz var ki, maşallah olsun, Allah qorusun. Çox yaxşı sürürlər, digər sürücülər də qorxudurlar. Maşın sürə bilmirəm, qorxum var. Bəlkə yol nəqliyyat hadisəsi, qəza falan keçirmirsən, olmayıb. Olmayıb. Sadəcə içində bir qorxu var. İçində bir qorxu var, hə. Sürətdən qorxuram. Hərdən uşaqlar biraz möhkəm sürəndə əlimi atıram, yuxarıda belə tutam. Ya da bir əlin onun qolunun üstündə. Hə, bir əlin üstündə. Bilmirəm nədən qorxum var. Və bizdə Axırıncı Yol filmində mən 011 sürəsi oldum. Demək, 79-cu ilin 011-i, 300 manata alınan maşın necə olar? Yay ayı, isti, maşının içi qaynayır. İlk maşının qorxusu bir az da mənə istilik gəlir.
uşaqlara tapşırıram, o nəyəsə qazı basıblar falan saxlayıblar. Bir dənə onu bırax gedəcək, deyirəm, bəs neyinim, tormuz bas. Tormuz da tutmur, mufta ilə deyirlər elə, amma muftadan da başım çıxmır axı. Bir dubulli olan şey yalan olmasın, bir hashtag dubul elədim. Maşını burada saxlamalıyamsa, keçib gedirəm kameranı, kamera qalır, mən çıxıb gedirəm. Orada söndürəmişim, çox çətin. Dubul demiş ki, mənə elə gəlirdi ki, hərdən bir siz Müşfiqlə çalışanda o obrazları, o səhnəcikləri bir dublə çəkirsiniz. Oradan mı elə idi? Bir dublə çəkirdik. Sadəcə bir neçə variant eləyirdiniz və birini seçirdiniz. Bir neçə variant, amma belə bir şey olurdu. Məsəl üçün, bizdə yaşlı adamlar, özləri, qonşular filan gəlib, girib rahatlığına otururdular. Amma deyirdi ki, dayı, çox xaşı, yerdən sual artıq, verməyin. Artıq, çünkü bu hazır senaridir. Yaşlı adamdır, çayın içirdi, qoğalın girdi filan. Birdən biz danışanda abal, olar, sual, verirdi. Sual verirdi. Ha, bir dəqiqə deyəndi, ay oğul, bu elə deyir, belədir. Qalırdı belə ki, aqsaqqala cavab verək. İmprovizə eləyəndir, bir üçün uzun çıxırdı. Biz suala cavab verirdi, aqsaqqal birini də sual verirdi ki, senaryodan çıxırdı. Bizə 5 dəqiqə senar olurdu 10-15 dəqiqə. İlkin, yaşlı, stajlı və adlı sanlı aktyorların münasibəti necədir sənin bu yaradıcılığına, sənin oynadığın obrazlara? Tərifləyənlər var, tənqid eləyənlər var. Bax, olan münasibəti necədir? Və bu tənqidi olanda fikirlər, sən onu necə qarşılayırsan? Mən tənqidi normal qarşılayıram, təbii ki, olmalıdır. Yaşlı sənətkardır, məndən böyük, təcrübəsi böyük. Amma elə də şeylər var ki, baxırsan ki, yaşlı sənətkardır, amma nəyəsə düz demir. Hərdən elə şeylər deyir ki, valla... Məsələn? Yərəb deyir ki, özünüzü satırsınız, indidən özünüzü xəricləyirsiniz, çox çəkilirsiniz. Həmizə baxırdım, bəs neyiniyim? Deyirdim, neyiniyim? Sən bu dəqiqə neyinirsən? Heç nə, mən teatrdayam. Dedim, mən də teatrdaydım. Mən gördüm ki, teatrla mən işlərim uyğun gəlir, mən teatrdan çıxdım. Amma sənə təklif gəlsə, gedərsən, bəli gedərəm. Deyirəm, mənə gəlib, mən gedirəm. Yəni, hərdən razılaşıram, hərdən yox. Amma hamısına da hörmətlə yanaşıram. Bu arada bir məsələni də eşitdim və xəbər gəldi ki, yeni mövsümdə Bozbaşın qayıdışı var. Bəli. Var elə bir məsələ? Bəli, planımız var. Bozbaşın qayıdışı, bildiyiniz kimi palatanı artıq yekunlaşdırdıq. Mövsüm bağladı. Və Bozbaş piktiyasının yeni layihəsi filmini çəkəcək inşallah. Orada hansı obrazdasan? Orada yenə həmən o personajlar dəyişilmir. Burada yenə Şəmi, Şoşi, Qılman, Aqsaqqal, Fəlakət, Şirin. Və ondan sonra inşallah Bozbaş piktiyas yenidən qayıdacaq. Çünki onu tamaşaçılar istəyir. Tələb var. Tələb, valla yazırlar, istəyirlər, yolda. Hərdən, qardaş, baxırıq, baxırıq, amma Bozbaşı, Bozbaş. Bozbaşı istəyirsinizsə, buyurun, Bozbaşı inşallah. Sentyabr, uzaq oktyabr ayından efirdə olacaq. Deyir, Bozbaş pis yemək olsaydı, yastı onu ikinci porsiyada bafqa istəməzdilər. Deyir, iki porsiya yirəm mən onu yastı olanda, deyir. Bəyəndiyin müğənni kimdir bizimkilərdən? Köhnə... Şov biznesdən, yox. Yaşayanlardan. İndiki, bəli. Və bəyənmədiyin? Mən bəyəndiyim müğənnilərdən deyim, ən çox hərdən uşaqlara deyirəm, mədələsən, köhnə, sayaqısan. Mən ən çox muğama qulaq asıram. Doğrudan. Valla. Bax, Könül Xasayevəyə qulaq asıram. Bizim böyük sənətkarımız Alim Qasımova qulaq asıram. Gənclərdən bizim dostumuz Ehtirama qulaq asıram. Deyir, adları yadmış. Muğama daha çox qulaq asıram, nəinki istirada. Aydın oldu. Meyxanadan bəs? Meyxanadan qulaq asıram, yaxşı meyxana olanda, yaxşı deyişmə olanda, Pərviz Bülbülən, YouTube-da açıram, baxıram deyişmələrinə. Namik Qaraçıxırlının indi əvvəl toyda deyişmələri, onlara hələ də baxıram. Baxırsan. İlkin, bu meyxana əhlindən sənə iradlar gəlmədi ki, bax, siz orada parodiyalar eləyirdiniz də, müəyyən bir prototip də var idi orada. Mənə yox, Müşfiqə gəlmişdi, Müşfiqdən incimişdilər, çünki Müşfiq deyəsən, konkret olaraq kimisi oynamışdı, hə, o adam tərəfindən yaxşı qəbul olunmamışdı. Amma mənə elə tapa bilməmişdilər kimdir. Onun üçün konkret üstümə gəlməmişdilər, amma dostlarımız var, yox, yaxşı qarşılayırdılar. Demirdilər, ay, eləmə, filan, çünki biz orada pis heç nə eləməmişdik. Yaxşı, normal qarşılamışdık. Ağlım kəsəndən ən böyük istəyim aktyorluğum. Deyəcəm, inandırım, əlimdən başqa bir iş gəlmir. Adicə bu yaxınlarda başıma bir iş gəldi, evdə gəldim, dedilər, lampa partlayıb, çıxdım lampanı dəyişəm. Dəyişməyə. Lüstürü saldım. Valla, bax... Hərdən kişilər belə metoddan istifadə edirlər ki, evdə daha onlara işini tapşırmasınlar. İndi bu, o yoldan da yoxsa doğdur. Yox, doğrudan əlimdən başlayıb iş gəlmir. Mən də hərdən mamam deyir ki, ay, bələ, sən bəs aktyor olmasaydın, neyəcək, necə dolanacaq, bilmirəm.
Doğrudan alverdi mənlik deyil. Bacarmıram, başqa iş bacarmıram. Uşaqlıqdan elə bu sənəti sevirdim, istəyirdim. Soyadının miskərliyi ilə nəsə bir bağlılığı var, yoxsa yoxdur? Sənətlə, miskərlik sənəti ilə. Miskərlilik sənəti bizim ulu babamızdan gəlib, miskər olub. Yəni soyadın məhz bununla bağlıdır? Bəli, məhz bununla bağlıdır, miskər olub. Amma nədənsə o sənəti bizə davam etdirən yoxdur. Miskər sənətindən heç kim yoxdur. Amma hələ də bizdə, rayonda, həyətimizdə o ulu babamdan qalan o miskərçiliyi ilə məşğul olan ulu bundan o qablar qalır. Səhv eləmirəmsə, samavar var, o qazan var. Bir ara o mis moda düşmüşdü, satırdılar, onu bilmem kimlərsə götürdü, satdı bizim həyətdən. Bir iki dən şeylər amma qalıb. Amma aktyorluqla məşğul olan bizdə olmayıb. İlkin, insanlarla münasibətdə, bax, bu aktyorluq bacarığından nə dərəcədə bəhrələnirsən, istifadə edirsən, müəyyən, məsəl üçün, ünsiyyət qurmaq üçün olubmu ki, hansı bir obrazından istifadə eləməklə o işi belə deyək ki, aşırmısan, keçirmisən? Olub. Olub, sənətlə bağlı olub, amma belə böyük işləri aşırmamışam. Nədə xoşlanmıram ki, işimdən istifadə eləm nədərsə. Amma nəsə mənə işimə görə təklif eləyəndə və yaxud ayrı ki, bunu sənə pay vermək istəyirəm, belə xoşuma gəldi sənə rolun falan, onu bəhbərlə qəbul edəyərəm, çox sağ olun. Elə də olub. İlkin, Büşdüşlə aran necədir? Büşdüşlə aran bacarmıram, Büşdüş eləmək. Heç nə? Heç kartof qızartmağı da bacarmırsan? Yox, yandıraram. Heç nə? Heç nə? Qayğanaq da? Qayğanaq bəlkə də eləyərəm, amma eləmək. Barı çayı heç amma sözünün üçün susa bilirsən. Yox, Eksperiment edirəm. Eksperiment edirəm. Çox maraqlı. Amma yeməyəm çox yaxşıdır. Milli yeməyəm. Əsasən milli yeməyəm. Onda kebab sevənsən. Kebab sevənəm. Dolma, katlet. Milli nə yeməyimiz var, hamısını sevirəm. Amma o hərdən uşaqlar gedək, o adını da deyə bilmirəm. Sushi, sushi. Valla, mən o sushi, qara, uzalentəyə bütünlər filan. Mən hiç deyil. Bir də katlet yeyək. Sırf milli. Sırf milli, bəli. Çəkin nə qədədir? Artıq çəkidən əziyyət çəkmirsən ki? Əziyyət çəkmirəm. Biraz buna nahiyyələrdə biraz çətinliyi var, o da yeməyə azaltıq. Kompleks yaşamırsan bu ilə bağlı? Yox, heç bir kompleks. Kompleks biraz saçla bağlıdır. İndi papaqsız gəlmişəm, bütün günü papaqla mən. Doğrudan çəkinirsən, bu səndə bir qədər... Biraz mən sıxır, nəsə bilmirəm. Mən amma deyərdim ki, sən biraz, yəqin ki, belə şeylərə boş verərdin bəlkə də. Yeganə bu saçdır ki, mənə kompleksi salır, sıxır. İstəyirik də, görək, Nicat. Amma belə bir məsələ vardır, deyirək, onsuz da bəyənən bəyəni, bey, bundan sonra izləyirik. Onsuz da bəyənən bəyəni, bəli, yəni bundan sonra nə olacaq, amma hərdən uşaqlara zarafatla deyirəm, o səsi əkdirəcəm, çıxıb o klinikanın qabağında belə bir şey eləyəcəm. Amma mən bir dənə xüsusiyyəti özüm üçün kəşf elədim ilkində. İlkin çox utancaqdır. Çox. Bax, inan səmimiyyətimi içimdən gələn deyirəm. Nə üçün? Çünki həqiqətdə mən səndə onu sezdim artıq. Çox utancaq. Bax, məraq ki, deyirlər, aktor utancaq olmamalıdır. Yəqin ki, o kameraların qırmızı işığı yananda sən artıq bu hisslərdən uzaq olursan. Amma həyatda belə deyil. Həyatda çox utancaq. Heç belə deyil. Çox, çox. Ümumiyyətlə, xoşlayırsan şəxsi məsələlərdən gündəmə gəlmək? Yox. Münasibətin necədir? Yox. Yəni, qafal qalmağı xoşlayırsan. Qoy gündəmə gəlim oynadığım rolla. Qoy sevilim, mən həyatda öz həyatıma aid nələrsə gündəmə gəlməyə xoşlamarım, yox. İlkin, daha bir subyektiv fikrimi söyləyəcəm. Mənə elə gəlir ki, təmsil olunduğun altılıqda ən təvazökarlardan biri də sənsən. Tərif kimi bunu söyləmirəm. Ən çəkingəni, ən qaraqabaq deməzdim, sadəcə özünü kölgədə saxlamaq xoşlayan. Bəli, bu xasiyyət sənə mani olmur ki, həyatda? Olur. Bəlkə buna görə o istədiyin o nəticəni gec əldə edən insanı və gec də əldə edirsən. Mənim öz, əslində özümün öz xasiyyətindən xoşum gəlmir. Amma onunla da bacara bilmir. Utancağam, adam var. Yəni adam var ki, borc pul verir, o borcu almağa utanır. Bəli. Utanır ki, deyim ki, mənim pulumu qaytardan, onlar xayiş edirəm. Adam var, bir adama eyni gündə 5 dənə söz verir. Mən bir adama eyni gündə 2 dənə nəyəsə söz verəndə, gecə səhərə kimi yata bilmək, ona da sözüm üçün, görəsən necə olacaq? Birdən çatdıra bilmərəm, gec gələm, elcənin yanında pis olaram. Birdən məşqə gedənmərəm, orada pis olaram. Adam da var, bir gündə 5 dənə işi görür rahatlıqla. Amma mən yox. Yadıma bir səhnə düşdü. Mənim yeniyetmə çağlarımda bir dostumuz var idi. O vaxt ki, indiki sahil metro stansiyasında
eyni saatda iki xanıma görüş təyin edirdi. Bilirsən də keçidin bu tərəfi var, bir aha, də o tərəfi var vaqonların. Biri vay əks tərəfə, biri bu tərəfə. Burada görüşürdü, bitirirdi görüşü bununla, keçirdi o biri keçidə. Eyni saatda, eyni yerdə. Yəni var elə adamlar, vay həqiqətən də. Var. Sən çayı iç, rahat-rahat, narahat olma. Əslində, mən çay içən deyirəm, mənim olsun. Hə, boğazımı yaşda, çünki bu rubrikada bir qədər insanın həyəcanı artır. Yəqin ki, içdiyin o Azərçayın effekti inşallah olacaq. Hələ bunu evdə içəcəm. İnşallah. Dəyərli izləyicilər, və indi açması rubrikası gəlir. O açması ki, bir çoxlarının, belə deyək ki, paxırını açıb. Vay, vay. Hə? O baxımdan ki... Çox paxırlarını açıb, ondan istəməzdim ki, nəyəsə, kimisə tanımayam, nəyəsə bilməyəm. Başlayaq. Allah rəhmət eləsin. Görüş filmindən olan kadr. Bəli, səhər-səhər görüşə gedir. Replikasını deyə bilərsən, Əşəmasa. Nə qəşək qızdı. Əhsən. Hüseyin Cavadov, yaddaş problem. Əhsən. Amma odur, nə qəşək qızdı, ye, iç, yat. Deyir, qonaqlar görəsən gec gələr. Deyir, aeroplanla çıxsalar gələ indi göydə olsunlar. İndi göydə olsun. Hə, davam eləyək, sonra görək. Hansı aksiyonlarımızı göstərək sənə? Abi, niyə mənim yadımda qalın? Növbəti şəklimiz. Bizim böyük sənəkarımız, sənəkarımız Asadıq Gərəbəyli. Doğru. İlkin, istəyirsən bəstəkarlardan göstərim. Aktyorlardan qardır. Aktyorla davam eləyək, yaxşı. Davam eləyək aktyorlarla. Növbəti şəklimiz. Bəli, bizim gözəl rejissorumuz bu şəkil demək, Uzaq Sahillərdə filmindəndir. Bəli. Eyni zamanda aktyorumuzdur. Gözəl həm də Adil İskəndərov. İskəndərov. Bəli, doğru, doğru. Biraz mənim də yaddaşda ad problemi var. Tanıyıram, amma yadıma sala bilmirəm adı. Növbəti şəklimiz. Böyük sənətkarımız. Bəli. Hamlet Xanzadə. Doğru. Bəli. Doğru. Onun Babək filmində oynadığı roldur. Növbəti şəklimiz. Ay can, ay can. Bu da demək, Kişi Sözü filmindən... Qasımın atası da orada. Qasımın atası Muxtar Afşarov. Afşarov, bəli. Doğru, doğru. Özə çox maraqlı bir səs, cingiltili səsi də var idi. Var, bəli. Deyir, gərək indi bir nəfər deyir, söz verib, deyir, gərək indi vurub öldürə. Öldür, hə. Belə bir səsi də vardı, yadda qalan. Çox gözə bax. Bəli. Növbəti şəkli də göstərəcəyəm sənə. Tapacam, hamısını tapacam. İnşallah. Növbəti şəklimiz. Allah rəhmət eləsin. Bu da bizim gözəl sənətkarımız mərhum Ceyhun Mirzəyev Fəryad filmindəndir. Mən Ceyhun müəllimin çəkdiyi dəf bir film var, bəyin oğurlaması. Bəli. Təəssüflər olsun ki, son olaraq, sonuçda mən bir eşitdiyim qədər filmi tam özü baxa bilmədi. Filmə baxa bilməyib, bəli. Bu şəkil mənim bax, sevdiyim aktyorlardan biri. Hərdən onu mənə oxşadırlar. Gözlərim hərdən o belə, o qəmli baxışlar. Fazil Salayev, Allah rəhmət eləsin. Fazil Salayev. Doğru, doğru. Və sonuncu şəkli göstərəcəyim sənə. Bu ilə də bugünkü açması rubrikasını müğənnilərdən. Demək, bu müğənni bizim Yevrovizyonda bizi təmsil edən Elnur. Elnur, belə deyək, Elnur. Hüseynov. Elnur Hüseynovdur. Hə. Elnur Hüseynov. Elnur Hüseynov. Nəsə, yaman diqqətlə baxdın və bir balaca kiməsə başqa adam oxşadırdı deyəsən. Elnuru. Hə. O şəkildə. Biraz hə də, biraz qəribə gəldi, oxşadım kiməsə. Sonra gördüm, hə, Elnurdur. Sonra gördüm. Orada obrazlar iyiydi də, qanadlar falan vardı. Bəli, mələylər, heyşər. Dəyərli izləyicilər, biz yekunlaşdırdıq açması rubrikası. Çay veç, hər şey yaxşıdır. Və açması rubrikasından nə dərəcədə razı qaldın cavablarından? Tam da pis cavablar vermədim. Bir ki, məndə ad problemi var, həmişə tanıyıram, amma adı dilimə gətirə bilməm, amma tanıyırdım. Demə olar ki, əksəriyyətini tanıdım. Hamısı da bizim gözəl sənətkarlarımız. Allah hər biri rəhmət eləsin. Amin. Qalan sənətkarlarımıza can sağlığı versin. İndi ilkin qaldı cəmi cümlətani bircə rubrikamız. Allah rəhmət eləsin, Əli Ağamiyyə deyir, 32 manat, 32 manat, 32 manat. Özünü hesabla da gör nə qədə edir. İndi bir rubrikamız qalıb, o da Dosta Zəng. Aha. Dosta Zəngdə bizim şərtlərimiz belədir ki,
tanınmış insanlardan biri, sənin çevrəndə olan insanlardan birinə sən zəng edəcəksən və müəyyən bir işi xahiş edəcəksən ondan. O adam bilməyəcək ki, sən çəkilişdəsən və cavab artıq tamaşaçıların ixtiyarında olacaq və beləliklə də biz biləcəyik ki, dost dosta nə gündə gərəkdir. Gəl, yığım dostlarımdan. Bilmirlər ki, bugün çəkilişdəsən. Bilən də var, bilməyən də var. Yəni, bilməyənlidir, amma səmimi olsun da. Yaxşı, telefonu onu da götürürüm. Yox, əvvəlcə deyil, seçim eləyir. Bir iki nəfərin adını çək, mən birini seçim. Müşfiqə zəng vuraq. Müşfiq. Müşfiq bilir birini çəkilişdəsən. Yox. Sonra kim var? Nicata yığaq. Nicat. Gəl Müşfiqi yığaq. Yox. Dəqiq bilmir də Müşfiq. Yox. Deməli belə, dəyərli izləyicilər, biz yığırıq ilkinin keçmiş sənət. Keçmiş deyəndə elindir də dostdur, indi də dostdur. Amma belə deyək də, bir vaxtlar tərəf müqabili olduğu, daha çox tərəf müqabili olduğu Müşfiq Şahverdiyeva. Və belə bir məsələni ondan xahiş edəcəyik. Götürmür telefonu deyəsən. Hə, götürmür. Bəlkə məşqdə deyək. Bəlkə silib sənin. Yə, silməyəm. 100% məşqdə də başı qarşıb. Müşfiq telefonu götür, Müşfiq, götür. Başı qarşıb. İstəyirsən, 1-2 dəqiqə gözləyək. Bəlkə özü yığdı. Necəsən, Müşfiq? Haradasan? İnəyəm bu, inəyəm içindəyim, hə? Hə. Salamatçılıq. Salamatçılıqdır. Eşidirsən? Hə. Müşfiq, bir dənə toy var. Alo. Alo. Hə, bir dənə toy var, toy. Bizi istəyir, deyir ki, gəlin bir yarım saat meyxana deyin. Mən toya Yox, elə adamdır ki, bizə keçə bilmirəm. Şimdi ki? 3000 pul verirəm. Tanış adam deyir, 15 dəqiqə gəlin, uzağı yarım saat. Elitmə pul, elitmə. O, şimdi elitmə 3000 pul verirəm. Elə qardaş yanımdadır, eşidir. Deyir, 3000 verirəm, 15, bir dənə qafiyə var, deyin, gedin. Alanı nədən 3000 verirdi? Konkret mi? Konkret, laf düşsən 5000 verər, qardaş buradadır. Ya onda o iki sadəcə sındırmaq istəyir. Nə olacaq, belə də ki 5000 Allah xeyir versin. O 5000 də boza mənə lazımdır, qoyaram cibimə, mən gələn toydan. Ama ya, mən başım qoyaram, istəyirsən, Allah xeyir. Bu neçə vaxt getirir, yalan, yalan, yalan. Lazım, bir dənə ehtiyacın var sənə. Bir dənə ehtiyac var. Ehtiyac var, ona görə deyirəm. Ehtiyacım bir dənə meyxana danış, ondan bir yerə getirir. Sən istəyir, iki sözü istəyir də. Sən əsas sən istəyir də. O deyir ki, ilə bir 5-10 maddələrinə edin, Müşfiq bir dənə muğam oxusun. Ana, kim? Dəhəndələm mən, ləqəm, başı qara deyirsən, muğam oxusun, yox, ar yox. Danışı, yox, ar yox demədi, muğam dedi, ar yox, Kəsəsi gəlir, yox, ciddidir, ciddidir, 3000. Ciddidir, deyir, qardaş yanımda da, deyir, 3000 verirəm, bir dənə qafiyə deyin. Axırı da Müşfiq 10 dəqiqə gəlir, bir dənə muğam oxuyur, məclisi bağlayırıq. Əhv, sürədə, qardaş deyir, problemi yoxdur. Öpürəm, görüşərik. Hələlik, sağ olun. Düzdür, sən indi yarı zarafat, yarı ciddi düdün. İndi həm də o toya getmir deyə. Yox, amma bir məsələ var da, sən israrla dedin ki, bax, bu məsələ sənin özün üçün lazımdır və burada müəyyən bir məbləğ məsələsi var idi ortalıqda prezident olaraq. Getmirəm. Sənə görə də, sənə xatirdə getmədi. Toya getmir deyə getmədi də, bəlkə də başqa bir şey deyidim. İndi belə bir sual qarşılıqlı. Müşfiq belə bir vəziyyətdə sənə zəng eləsəydi. Amma səmimi cavab ver. Sənin cavabın nə olacaqdı? Mən gedərdim. Müşfiqə görə gedəcəkdin və pul da verəcəkdin ona. Hə. Mənim buna şübhəm yoxdur. İndi zəng elə Müşfiqə, açıqla məsələni. Alo. Müşfiq. Hə. Eşidirsən? Alar. Ciddi deyil. Daşıdım məndən, mən burdan adamlarla... Yox, mən verilişdə qonağam. Hə. Elcan verilişində.
Hə, bu... Yəni, qutarıb dedik, qutarıb da salam dedik. Salam deyir, o da sən salam. Yox, hələ veriliş gedir. Yox, hələ veriliş gedir, çəkiliş gedir. Hə, prosa... Xalqımızı salamlayıram. Sağ olsun, sağ olsun. Prosa, o 5000 söhbəti vardı, bir dənə o mənim ehtiyacım olan 5000, o vermədim mənə. Amma sən verişdən oradan zəng vurursan, şey deyir axı yerdən, amma sən elə bir dənə momentdə zəng vurmuşsan ki, fikirəm, amma ustalar adamdan danışan, amma iqrağa sanki 5000 də deyirsən, nə üstə çəkir adam, adam bilmirsən, nə Allah anladın, bir Allah istəyirəm ki, deyəm ki, burası da ki, qırağda da atarsa gedək. Yo, doğrudan əslində verilişdə öyrənə qardaşlardan bir haldan. Ola bilsin gedirik. Sən burada muğam söhbətində özü bilirsən artıq. Artıq yandı, yağını çox elədin. Artıq. Onda doğrudan zarafatsız 5000 sən düzüb qoşa bilərsən, bu gün gəlim götürüm səndən. Ha, Müşvi çox sağ ol. Müşvi sağ ol, əzizim. Göndərən sağ olsun, sağ ol. Sağ ol. Gördün Aşnovi? Gördüm Aşnovi, gördüm. Hə. Gördüm. Va belə. İlkin çox sağ ol əzizim. Çox sağ var ol və mən həqiqətən də sevinirəm. Sevinirəm ona görə ki, bax, üzə tərif olmasın, amma doğrunu söyləmək istəyirəm. Yəqin ki, tamaşaçıların bir qismi də mənə razı olar ki, bax, bugün sənin kimi aktyorlara müxtəlif səbkili obrazlar oynayan, sənətini sevən, bu hə. Sənətin fədailəri lazımdır. Bugün istər aktyor sənəti olsun, istər ifaçılıq olsun, müğənnilik olsun, hər bir sənətdə sənətinin gərəkdir ki, fədaisi olasan. Bax, nə xoş sənin halva ki, səndə həqiqətən də bu var. Çox sağ olun. Və mən inanıram ki, sən Azərbaycanda gələcəkdə inşallah o aktyorlardan olacaqsan ki, sənin də izin qalacaq. İnşallah. İnanıram. Allah eləsin. İnşallah. Yəcə, mən təşəkkürümü bildirirəm sənə. Çox sağ olun. Tamaşaçılarımıza təşəkkür edirəm. Vaxtlarını ayırdılar, bizi izlədilər, baxdılar. Mən şad oldum səni tanımağıma. Qarşılıqlı. Çox sağ ol, hər şeyə görə təşəkkür edirəm. İnşallah bir həftədən sonra yenidən görüşmək ümidi ilə məkanı, zamanı və yeri, necə deyərlər ki, dəyişmirik, buradayıq, avazdayıq. Bir həftədən sonra baxdıqca baxılan kanalda həftənin bazar günü mən Elcanı qonağı gəlbizə də gözləyin. Bu həftəki qonağım İlkin Miskərli idi. Sağ olun, Allah amandı.